Qumralınla bağlı çox ciddi məsələlər var əslində. Qumralınla bağlı yəni ola bilər ki, bəzən də mən o rəyi qınıyıram ki, ekspertiza olunmadan rəy verilməsini qınıyırıq. Kor-korana bir başdan soldu rəydi o. Bir görüntü ki var, o görüntünün davamı olaraq. Yəni bu görüntülərdə əslində ola bilər ki, yəni mən sizə indi bir psixoloji yanaşma eləyəcəm. Siz qəbul eləsəz də eləməsəz də. Hazırdır mı görüntülər? Bunun şərhini verək, çünki bəzən də olur ki, bax, bir... Mən qalxım ayağa, bir yerdə buradan baxacaq və şərh də verəcəm, çünki hələ ki, efirə birazdan təqdim edəm. Deməli, bu Qumraldır. Qumral burada anası və bacısıdır bu, bacısı ilə bir yerdə. Və Qumral ümum planda verək də atəş, ehtiyac yox tam tək-tək göstərməyə kimisə. Və burada nə görürəm mən? Burada gördüyüm mənzərə odur ki, yazığın anası, yazıq anası öyrəşib bu görüntüyə. Qumralın, mən belə şərh verirəm. Yəni, indi birazdan ekspertlər deyəcək, hətta efirdən də bizi izləyən ekspertlər var, qoşulur. Bu ana yazıq öyrəşib bu hala. Və düşünür ki, mən belə başa düşürəm ki, baxmaq istəyən oradan görürsünüzmü rahat? Və düşünür ki, bu neçəinci halıdır Qumralın. Qumralın şəkillərdə bizi aldadır. Burada çox arıq, həddindən artıq arıq. Və baxışlarından hiss eləmək olur ki, baxışlarından, biz ümum plan olaraq biz təqdim edirik, yəni tamaşaçılarımız da diqqətlə baxsın. Baxışlarından hiss olunur ki, çox üzr istəyirəm də, o söz var, deməliyə məcburam, kayıftadır. Yəni baxışlarından... O, gözün ağarmağına... Xəstəxananın gələn halı, ne bu? Yox, necə? Xəstəxananın gələn günü. Yox, bildim, qulaq aslında mən nə deyirəm. Bu günlə gətirir məni. Bu əyəri ilə getirir, mindis qoruya getirir. Yox, bir dəqiqədə sizə söz verəcəm. Yox, söz verəcəm. Amma mən burada nə gözləyirdim? Burada biz ananın fəryadını gözləyirdik ki, bu ilk dəfədir ki, ana oğlunu bu halda görür. Yəni, burada bir ana fəryad olmalıdır, burada bir bacı fəryad olmalıdır, burada... O, demirəm, ana haqqında, sizin haqqınızda yanlış bir şey demirəm. Əstəğfurullah, o ananın saçlarına baxanda görünür ki, əzab keçdi. Sizə də baxanda onu bilirik biz. Neyin yə bəzən? Amma burada konkret olaraq ana öyrəşdiyi bir durumdur. Və burada bu oğlun bu hala gəlməyində də bir 10% səhlənkarlıq siz valideynlərdədir. Bir şey elədi o, mən deyim də siz. Deyəcək sizdə nə olar, qoy bir, yəni, ekonlaşdırım da mən cümləmi. Belə bir halda bizlər görmüşük, hamımız da görmüşük ki, belə bir hava düşəndə səsçü olar da, yəni bir ana, bir bacı, lap kameraya görə yoxu, bir təlaş, bir təlaş olar, qonşular yığılmalıdır, qonşular yığılmalıdır, ay bala, gəlin mənim oğlum can verir, qulağı söndürün də dostlar, gəlin mənim oğlum can verir deyə, mən bunu çıxardım da dinəm, yəni bu abı hava yoxdur və mən demirəm, amma mən yenə də səhlənkarlığı qəbul edirəm aidiyyatı insanlardan, çünki nə oğlu olsun, vətəndaşdır və analizsiz ola bilər ki, həqiqətən də həkim, bax, ola bilər deyir amma, demirəm, ağlına gəlməyib ki, bu saat onunla analiz götürsün. Ya bir neçə dəfə orada olub və yaxud da ki, artıq öyrəşib belə bir şeylərə deyir, əşi, bu da bir üzr istəyirəm, Allah rəhmət eləsin, narkomanda gətiriblər, atın kaldora. Adətən bu davranışlar da səhvdir, səhvdir amma, Bu cür insanlara qarşı edirlər. Bax, deyirəm, səhv daha, demirəm ki, düz addım atıblar. Baba, bu baxışında, bu əl qol, bax, mən artıq öyrəşmişəm də göz altından, barmaqların hərəkətindən, qolun sağ damarda sıxanda qol biləyinin qalxmağı da onun əlamətidir. O gözlərin bərələ qalması. Bax, özünü tuta bilməmə hal yoxdur, keçir ora, keçir bura. Məhz, mən sizə bir söz deyim, adətən də artıq ki, belə deyək, taqət qalmır. Taqət qalmır. Bir siqaretdən belə onlar eyni həzzi son anlarında ala bilirlər. Bunu bütün məsuliyyətindən deyirəm. Nə var da? Məsuliyyət deyəndə yəni fikirlərimdir.
Bu davranış ayağın tez-tez qalxmağı, damar sıxıntısı, qol sıxılması, göz bələrməsi və bu bacının da indi ona efirə verməmişəm, burada bulurdadır. Bu reaksiyaları, ananın da bu reaksiyaları artıq mənəvi baxımdan yorğunluq bir işarəsidir. Yox, öyrəncəli olublar o hal. Onu deyirəm də. Məlim, öyrəncəli yox. O qədər o anasına, Allah rəhmət edəsin, söhbəsin, o anasına o qədər zülüm vermişdi ki, özü onun öz anası gözü də ögü anasıdır. Amma zülüm eləyib. Uşaq çox zülüm elədi ona görə. Ona görə də o insanın gözünə... Bacısı doğma bacısıdır onun. Xeyr. Ata bir ana. O bir kəlmə söz olar mı? O evə gələndən sonra, evə gələndən, neçə gün sonra dünyasını dəyişib? Xəstəxanadan gələndən sonra. Kimə dedin? Deyirəm, xəstəxanadan gələndən sonra neçə gün sonra dünyasında? Bir gün, 26 gətdim. Bax, burada, indi burada bir... Necə zülüm eləyib anasına? Dedik ki... Narkotik vasitə? Xeyr, xeyr, Allaha and olsun. Qoy Şirvan şəhərindən, o boyca şəhərdən bircə adam zəng eləsin. Desin ki, bu uşaq narkotik... Bəs necə zülüm eləyib? Onu zülüm eləyib ki, Allah belə... Yeşələnmə. Yeşələnmə elə. Mənə də zülüm eləyib, ona da zülüm eləyib. Onda, bax, elə Allah belə adamı sınaqdan keçirir də. Amma Quran and olsun, mən yaşıma uyğun deyil, and içmək. Vallahi, billahi, o uşaq narkotik. Mümkün olur. Amma mən sizə bir söz deyim, tamam, sizə inanıram. Mən sadəcə dedim, axı sizə iddia edirəm. Amma bura valideynlər gəlib, hamısı 2 ildən sonra bilib, 3 ildən sonra bilib ki, övladı bu yoldadır. Yəni, deyir, qəhdi hiss edir. Nə var sonra? Onun boyadığı maşınları Şirvan şəhərində ikinci bir soru yoxdur. İndi mən bunu da deyim ki, elə o rəqsazlar var, o hamıya aid eləmirəm, o lakın iyindən və s. Ən peşəkarları da... Mən deyim sizə ki, bax, bu vasitələrdən istifadə edənlərdir. Bu da, demirəm, bu dəqiqə belə bir şey. Onun ətrafı məni yaxşı tanıyır, yəni bazı qəsəbə deyil. Mən demirəm, bu oğlan rəhmətli belə oldu. Mən sadəcə fikir olaraq deyirəm ki, mən əlamətlər görə bilirəm orada. Yaxşı, anasına belə zülüm edib, bacısına belə bir zülüm edib. Amma neçə yaşı var idi anası, rəhmətə gedib öz anası? Öz anası yox, mədə ayrılmışam, mən saxlayıb da onu. Gəlmişdi yasa? Bir yaş, üç adı nədir? Çox istərdim o xanımdan danışım. Adı nədir birinci yoldaşın? Bunun öz anasını. Bax, bilirsən, danışığınızda da bunun filan sözdə məndə bir yaşadı. Görsən, özünə etiraf elədi, nəyə etiraf elədi ki, bizə zülüm edib. Yəni, oğlum, balam, filan şey, filan şey. Bax, bu cümlələr də yoxdur. Mən psixoloji yanaşıram. Anasının adı nə idi? Anasının adı Rubabədir. Rubabə, o biri anasının adı. Neçə yaşı var idi? Bu xanım alanda, ikincini alanda sən. Qumrallının neçə yaşı var idi? Onu mən üzüşürəm alanda, bu bir yaş üç aylıqdır. Niyə anası aparmadı o vaxtı? Aparmadı, üçün də özüm saxladım. Üçün də? Bəli, üçdən il. İki qardaş, bir bacıyım. Niyə aparmadı görəsən? Verməmsən, yoxsa? Atası dedi ki, uşaqları qəbul edək, yada ki... Bir ara belə bir söhbətdə var. Mən də uşaqları qəbul edim, anasını qəbul edəməndim. Anasından yola getmədiniz, ayrıldınız? Yox. Xoş olmayan hərəkət. Yox, yox, xoş olmayan hərəkət də demək olmaz, yəni elə də. Düz gəlməyib. Biz gəlməyib. Bir dənə özür isə, bu evdə indi, bax, sizin o biri oğlunuz harada yaşayır? Hansı o biri oğlun? O biri oğlunuz deyirsə, iki oğlun var da, elədir mi? Mənim İbsar Salxazırda üç oğlum, iki qızım qalıb. Üç oğul, iki qız? Üç oğul, iki qız. Bəli. O biri iki oğlunuz haradadır bu dəqiqə? O anasının yanında da, bunun qardaşı anasının. Ya bu evdə kimlər, bir daha üzr istəyir, bir şey aydınlaşım. Burada bu evdə kimlər qalır bu daha? Bu evdə indi hal-hazırda mənlə yoldaşım. Yoldaşın, sonra o bacısı onun. O bacısı... O bir uşaqlar çıxıb gedib. Ola hamısı çıxıb gedib. Deməli, oğlunuz da sizin yanınıza qalır da, bu doğuma... Bu mənim yanımda qalır. Onlara ögey oğlunuz, hə, elə deyim mi? Bu mənim yanımda qalır. Bak, burada Amil müəllim, açıq diyağı da, bu ekspert, Allah rızası üçün, mən istəyirəm ki, burada günah şükür, güman bir min yerə gidər, imandır bir yerə. Bak, burada deyirsiniz ki, ola bilər ki, bu adam... Artıq hiss edib ki, dünyasında qorxu hərəkətləri də ola bilər. Bir, onun hərəkətləri çapalamağı, canla çarpışmağı ola bilər. Amma burada bu, üzr istəyirəm, mən başqa məna üçün, eşidirsən mənə ki, orada o bacısının, bacılığının, anasının deyə, laf anasının deyə, bacısının deyə, onların o hiss olunur, o biganəliyi, onun o çapalamağına, o həyatına, niyə görə, belə ola bilərmi? Yəni, onların evdə
münasibətləri necə olub? Mən demirəm, anası zülüm edib. Dedi, zülüm edib. Anasına zülüm edib. Bax, bir saniyə. Qoy, bax, söhbətə dedin. Bilirəm, avtomobildə baxa-baxa gəlib. Bu oğlan dünyasını dəyişib, bir gün əvvəl çəkilən bir görüntüdür. Nə hiss edirsiniz bu görüntülərdə? Diqqətlə baxın. Ölüm kağızında da qeyd olunmuyor. Valla, mən deyim sizə nədir o? Hamıya və atasının anasına zülüm edən bir oğul. Hamıya qəribə gələcək. Mənim bir tələbə yoldaşım vardı. Onun qardaşı çox gənc yaşında, 18 yaşında dünyasını dəyişdi. O bir Yahudi millətindən bir qızı sevirdi, sonra onu almadı. Onların özləri yaxınlaşdılar, ona dedilər ki, biz sənə cadu eləyəcəyik, prokliyat edirlər rusca. Sən hər gün əriyərək öləcəksən, lənətlədilər. Oğlanı bütün dünyanın, nə bilim, Almanya, İsrail, hər yerə apardılar da, heç kim onun dərdinə əlac tapa bilmədi, oğlan əriyə-əriyə, babeləcə araqladı, öldü, çıxdı, getdi. Heç kim onun o diaqnozunu qoya bilmədi. Amma bu özü evli olub, bir aydan sonra bir ayrılıb. Bir ay erkəni kömür, Məhməd, bir başa ay düşdüm. Bir bax, niyə ayrılıb, xanım, nə olar, bizə zəng eləsin. Bunu həkimdən başqa. Zəng eləsin və desin ki, niyə ayrılma səbəbi olub. Siz yox, xanıma dedim. Gəlinin adı nə olub? Gəlinin adı nə idi? Yoldaşın adı. Nəzirin. Biz Nəzirin xanıma səslənirik, Amil bəy başda olmaqla. Çox xahiş edirik, efirə qoşulmasanız da olar, amma Qumral haqqında müəyyən məlumatları bizə verəsiniz. Mən düşünürəm, Tağım əlim, burada o əhval ruhiyyəsi yaxşı olub, yəni Allah rəhmət eləsin, amma atası deyil, pis vərdişləri yox idi. Və həkimin bir rəyi var, bir daha yeni qoşulanlar üçün deyim, Aqil müəllim. Həkim isə deyir ki, şifayə olaraq mənə demişdi ki, mən metamfetamin kimi bir... Kakos qəbul edirəm. Kakos deyirlər. Yox, bu deyil həkimə. Amma həkim analiz götürmədən, bunu atıb kalidora. İnanın ki, elə onu oxşuyur. Həm onun davranışı dəqiq oxşuyur. Amma ata bilməyə bilər bunu. Yox, atası, siz elə bilirsiniz, bizim atamız hər şeyi bilirdi, biz neyin edin? 7 yaşım var, qurban olsun, o ölüb haq dünyada, mənim haq dünyada. Olsa, gerəm uşaq məni... Bəs mən bunu niyə gəlmişəm? Yox, bir dəqiq. Bax, mən bir daha rəy verim, bir dəqiq sakit. Mən deyirəm ki, lap eyb yox, öcək anasıdır, amma bir yaşından baxıb da, bu ana orada səsçü eləməlidir, oğul can verir orada. Və təcili yardım... Bilirsiniz ki, o can verir. Hə? Onda öyrəşmişsiniz də bunun bu halına. Yox, belə olmuyor, axı, biz bilək bu uşaq can verir. Uşaq xəstələnirdi. İki dənə sizə... Yəni... Amin müəllim də onu deyirdi, əgər birinci dəfə olubsa, bu hara qışqırı qaldırmağa, gəl, uşağa nə oldu, nə oldu, bir çapalamarı... Ona rahatlı keçirməli. O elə, baba, orada görürsünüz, sigara çəkin, sigara çəkin. Aqsaqqa, deyirsiniz ki, anasına zülüm edir də buna. Bəli. Bəs bunu anasının buna münasibəti nə göy idi? Zülümdən sonra. Bu deyə belə. Bu deyə belə, şey yox. Ona zülüm çəkib... Yəni, bizim tibbin bəzən aciz qaldığı sahələr olur. Onların da bəlkə də bir növədə elə budur, mən dediyim kimi. İndi biz bilmirik, buna hansı qüvvələrlə mi deyim, nə ilə mi deyim, əlaqələndirim. Çünki dəqiq bilmirəm. Amma o dediyimiz o metandı, nə bilim, nə vitamindir, nədir. Ondan atanlar özləri də bu vəziyyətə qalırlar əslində. Yaxşı rəngsaz olub deyir. Mən də deyirəm, bir adam Şirvan şəhəri, böyük şəhərdir. Zəng eləsin, desin ki, o narkotik qəbul edəni görür. Kim deyər onu? Qonşularım, dostlarım var. Laf, mən bu dəqiqə desəm ki, iki qonşu dedib belə, inanacaqsınız mı? Bəs həkim nətər deyir ki, mənə deyir ki, həkim səhv edib, həkim analiz götürmədən. Sonra demirsə. Deyib ki, mənə demişdi ki, metamfetamindən istifadə edirəm. Bunu analiz götür sonra da. Metamfetamin görürsə, alınır. Hədə, onu elmi adı odur da. Kokos deyir hələ. Ölüm rəyi də çox qəribədir. Ölüm rəyində də qeyd olunur. Ölüm rəyində də qeyd olunur. Analiz yox, ölüm rəyi. Ona görə biz deyirik söhbət gəlmişkən ki, bax, narkotik vasitə həqiqətən ölümə aparır. Demirəm, bu işdə var, yoxdur. Amma həqiqətən ölümə aparır. Diqqətli olun. Eləməyin, yəni bir-iki saatlıq həz sizi həmişə bir-iki il ömrünüzü aparır. Təkcə özünün yox, bütün nəslinin, ailənin, uşaqların. Tağı müəllim, burada isə Aqil müəllim, İbrahim müəllim bir daha deyək, ölüm səbəbi qeyd olunmur və yazılır ki, ölüm səbəbi, deyən tərsinə tutmuşam. Oradan bunu gördün sən ki, tərsinə tutmuşam, valla sənin gözlərini halaldır. Allah hamd olsun, sənin 60 yaşın olsun hələ oradan buranı oxuyub. Yetmiş olar, yetmiş.
Necə? 70 olar, 60 olmaz. Və buradan da yəni qeyd olunmuyor. Bu nə dərəcədə düzgündür? Bu ikinci halda biz ay ərzində görürük. Birində şahidsiz ölüm, birində də səbəb göstərilmir. İndi buna görə məsuliyyəti kim daşımalıdır? Əlbəttə həkimlər. Belə şey olar, sən cəmaatı keçirtməmsən, belə deyək də, hansısa birində orada müayinədən keçirtməlidir ən azından. Və yaxud da bilməlidir. Başa düşmədim. Həkim də bilməyəndən sonra hüquqşünas bilməlidir. O nədən ölüb? Aparıcı bilməlidir. Siz niyə görə uzaqdan oxudu? Burada ölümün rəyin yazılında biraz uzun yazırlar. Da yeri qrafasını bilir o. Ona görə hitam deyil. Həkim müəllim, onu qeyri-qanunlu xərçəxanadan çıxardı. Qeyri-qanunlu xərçəxanadan çıxardı. Yəni bu əgər öz istəyilə xərçəxananı tərk edirsə, orada jurnal var. Ona qeyd olmalı. Bu imza atmalı idi ona. Bu halda imza ata bilər. Bu halda həkimə deyə bilər ki, mən kokos qəbul edirəm. 100% yox. O həkimin özü kokos qəbul edir. Vallahi billah. O həkimin özü kokos qəbul edir. Onun bir dənə gecə xəstə gedir amma ancaq narkotik. Sizə bir sual verin. Tablet qalar. Nəni, babusa zəng edin, bacımın nəvəsi var. Getmişdi həmən bu Məsmə xanımın yanına. Buna tablet qalar yazmışdı. 3 tablet qalar 70 manata. Aksaqqa, adınız nə idi? Sərdar. Sərdar bəy. Bəli. Mənim həmişə xahişim olur ki, bura gələndə düzgünlüyü danışaq. Valla, indi Şirvandan zəng edib deyirlər ki, o kişi 3 dəfə ailə qurub hətta. Üçündən də övladı var. Mən tamamıram, bəs deyirəm, də mən? Siz ikisini dediniz hələ. Yox, mən... Biri yadından çıxdı. Mən anasını, mən bunun anasını dedim. Nə var ki burada? 3 dəfə ailə qurmuşsun. Bəli. Bu sonuncu xanımdır da, belə deyək. Yox, yox, bu ikincidir. Üçüncü. Bəli, bu onun sonuncu məhəbbəti. Onun qabaq olur və o çoxdan olur və 70 nədir, neçəncə bilmir. Amma əmsə oğlanları zəng edib və deyiblər ki, onun biz görməmişik şişçi pis vərdişləri olsun. Yox, indi bir şey var da. Amma bir şey var, çağırdaşlar düz deyil. Təzə quruşana bilər, təzə başlayır. Ağız yərində problem ola bilir də bu. Yox, təzə başlaya bilər də. O demək, deyir ki, 3 gündür başlayıb, elə hamı bilməli deyir ki, cəmaat təzə başlayıb bəlkə. Yaxşı, bir dəqiqə gözləyin, bax, saqqal. O hərəkətlər var, bax, onu eləyir. Siz onu nəyinə əlaqələndirirsiniz? Mən heç sənəm, mən bilmirəm. Bilmirsiniz, valla, bilsən, mən gəlməzdim bura. Yəni, o birinci dəfə də o hala qalır. Demir amma xəstələnirdi. Həkim çağırırdım, gəlirdi, iki dənə sistem kötürdürdü. Yaxşı, bir dənə də sual verəcəm. O halda davamlı qalırdı, yoxsa arada düzəlirdi? Yox, düzəlirdi, su sok çizdirirdilər, sigara çəkirdilər. Arada təzdən tutması tuturdu. Təzdən bir dənə elə olurdu. İndi həkim də götürür. Həkim də götürür. Mən bildim nədir o, ancaq ki, efirdə deyənmərəm onu. Mən bildim nədir. Həkim də götürür, beyin pozuntusu yazır. Kaç siz bizə tez müraciət eləyərdiniz, tez. Sərdar kişi. Ölməmiş deyərdiniz bizə. Haldan, Allah rəhmət edəsən, haldan hala düşür. Yeri, heç yeri onu tutmur. Nə evə sığır, nə göyə sığır. Və rəhməti deyirlər ki, bayaq düzdə atası başqa cür deyir. Dedi, atası, anası atıb 3 uşağı bu kişinin üstünə gedib. Bəli. Bunun 3 uşağı olub. Birinci yoldaşında 3 uşağı olub. Amma bir məsələni də qeyd edin. Bunun 3 uşağı olub. Yox, birinci yoldaşından. Amma bir məsələni də deyək ki, bayaq dedim, siz onu eşitmədiniz tam. Yəni, həqiqətən də rəngsazlar özlərini qorumayanda ağciyərlərində problem olur. Onların... Güzel qardaş, orada ağciyəri bir şey yoxdur. Orada adam özünü apara bilmir. Orada adam özü deyil. Qeyri-adekvat davranışlardır orada. O, gözləri hədəqədən çıxırı, qardaş, onun rəngsazlığı heç bir adiyyatı yoxdur. Mən bilirəm nədir, indi bunu sadəcə defirəndirmə olunur. Yox, indi o bildi, bax, indi bir məsələ var ki, yüzdəyüz odur. Bəy deyir, Sərdar bəy deyir ki, tağım əllim, bu oğlan, bu xanıma, üçüncü analığına da belə deyək, olmazın zülümləri nedir? Birisi necədir, o zülüm etmək, mən başa düşdüm demək istəyir ki, bəlkə onun cəzasıdır, filandı. Amma cəzanın da növləri var da. Cəza var, adam maşın altında qalır. Cəza var, adam nə bilim, o dediyim ki, bir xəstəliyə döçər olur, gedir. Amma bunun cəzası tam fərqli bir şeydir. Amma fakt onun davranışları bir dənə odur. Heç bir həkim onsuz da ümumiyyətlə, klasik belə deyək də, tip onunla heç vaxt bazara bilməz. Ola bilər ki, qorxudan eləyə bilər də. Qorxu anasına zülüm eləyib, bacısının bir yanı olub, bir yanında ölüm ayağında qorxudan bilmir. O da ola bilər, daha insandır. Bu görüntüləri kim çəkib, Sərdar bəy? Mənim baldızım çəkdi ki, niyə? Yəni, bu anasına zülüm elədiyinə görəm, onu çəkdi ki, bu durandan sonra, ailə durandan sonra, xəstəlikdən, göstərsin ki, gör sənin anan nəsə... Bunun adı çiçəkdir. Yəni, sən sağalıq durandan sonra gör anan sənin üçün nə zülümlər çəkdi.
Ona göre çektirir. Başka şey göre yok. Layla xanıma bildirib ki, həmin bu xanım, mən baxmışam. Bir, indi bilməm, ehtiraf eləyər eləməz bir soruşun Layla görə var idi mi başqa vərdişləri? İstəmirəm evdə qoşum Çiçək xanıma, amma öz anası olsa qoşaram, yəni öz anasını. İki yolu var, həmin o metan nə? Metamfetamin. Amma bunu, burada deyirəm ki, buna bəs tağım əlim, biz bunlarla necə mübarizə aparaq bu ölüm kağızına bağlı? Bu nə qədər olacaq, siz demişdi, heç olmasa, indi bir şey də var. Səbəbsiz, şahidsiz. Abim əlim, biz indi durub həkimləri qınayırıq. Qeydiyyat şöbəsi. Həkimin oxuduğu kitabların heç birində bununla bağlı heç nə yoxdur, bilirsiniz də, dediyim məsələ. Deyir yoxdur. Ona görə olmadığına görə yazıq nə yazsın ora? Xəstəxananın Şirvan mərkəzi. Elə deyil, elə deyil. Bu rəsmi sənədin. Bu bir dəqiqə. Bu maarifləndirmə idarə şeyində maarifləndirmədir bura. Maariflənmə ocağıdır. Hamısı üçün dərs olmalıdır. Bunu ölüm oldu olma. Bunun səbəbini yazmalı idi burada. Bilirəm. Bu ola bilər nədənsə səbəbi yayılıb baş götürmə. 500 manat həkimlər cərmələnib. Yaxşı, bəlkə sadəcə 500 manat cərmələnib. Onsuz elədir də, söhbət oddu da. Həmin 314-cü maddədə şey, nədir onun adı, cərimə, səhlənkarlıqla bağlı birinci elə cərimədir də, söhbət odur. Və Şirvan Mərkəzi Xəstəxanasının sosial mediada 119-109 xidmətlərində olan bütün nömrələrinə cavab verilmir. Görünə odur xəstəxana, baş həkim çıxarılıb deyilsin, hə? O çıxarsa, başqası. Amma qaynaq xətləri cavab vermir, bax, belədir. Yəni, nə olur olsun, siz telefonları götürməlisiniz Şirvan Mərkəzi Xəstəxanası. Lalə, bir daha yığın bütün nömrələri, bir 3-4 dəqiqə sonra və telefonlarımıza cavab vermirlər. Bizdə yığılma səslər, hamısı qeydə alınır və təbib də görsün və görsün ki, rayonlarda nələr baş verir. Mən həkimlər haqqında iki kəlmə söz deyim. Əslində, həkimlər Allaha yaxın adamlardır. Allaha şükür ki, həqiqətən Allaha yaxın. Mən tanıdığım həkimlərin 90%-i çox gözəl insanlardır. İnsanlara qayğına, münasibətlə göstəriblər, rast gəldiklərim, eşitdiklərim. İndi belə şeylər olursa buna tamamilə yol vermək olmaz. Bu insan taliyidir. Bu ölüb dünyasını dəyişib, gənc adamdır, sən götürüb yazsan ki, mənfi 4, mənfi 7. Nədir bu? Mən həkimlər deyirəm, sizin yer, paraqolomistansika deyirəm ki, soruşdun ya 500 manat cərim elədir abulları. Deyir ki, bu həkim gərə ambulansa qoyub, göndərəcək Bakı şəhərinə. Xəstəni, belə halda olan xəstəni. Da indi ölüm həddinə çatdırıb da, göndərərdi, göndərmədiyinə görə 500 manat adam verir. Ondan sonra da həkim fikirləşirdi ki, bunun ölümü 500 manatdır. Şimdi emin acəcək, kim o göndərir. Elə 500 manatını verir, canımı qutararaq. Sizin hər halda bir yaşınız var da, düzdür. Ola bilər sizin bir diplomunuz olmasın, ali təhsiliniz olmasın. Amma bir dünya görüşünüz var. Özünüzə görə bir həyat yaşamışsınız. Yəni, bunu işgəndən demirəm, bir üç qadınla ailəli olmuşsunuz, bunun özü də böyük bir məktəbdir. Hər qadın özlüyündə bir akademiyadır. Valla, heç kəs inciməsin, bu təcrübədir. Razıyam. Bunu mən işgənd üçün demirəm. Baxın, baxın, oğlunuza baxın. Kişidə bu dəqiqə üç dənə ali məktəbin diplomu var. Ola bilər ki, deyər ki, o alimin danışır. Bəzi həyatda şeylər var ki, onun izahı yoxdur. O gözə görülməz qüvvələrin əli ilə olan məsələlərin izahı yoxdur. O ancaq ilahi bir məsələdir. Onun izahı Tanrıdadır və o da bizdə deyil. Yəni, müasir tibb ondan məşğul ola bilir. Yəni, mən bu sözünü deyirəm ki, bizə dinləyənlər başa, o uşağın, yəni belə deyək ki, gözə görülməz, o magiya ilə... Yox, indi o iddiadır, onu qoyun, ne kənara. Yəni, Amil bəy, mən sizə bir şey deyim, mən vaxtı ilə... Ad çəkmələm, məhsidə belə bir adam getirmişlər yəni, ona cil toxunmaq olur. Yox, bir saniyə bir söz deyim, yox, mən inanmaram ki, siz alim kimi, alim professor dursun belə bir söz deyilsin, amma Quranda bəd nəzər bu dedikləriniz var. Yəni, biz Quranı qəbul edirikdə... Quranda cadu da var. Ay, sağ olun. Neysə, bu... Peyğəmbərimizin özdə də cadular olunub. Amma bu adamın neçənci dəfə belə... Quranda cin surəsi də var. Ay, sağ olun. Amil bəy, yəni bu halda... Əli, bəli, Allaha. Birinci deyir, halıdır və birinci dəfədir bu vəziyyətə düşüb. Bu evdə gecəndə xəstəxanaya, ambulansa, özü üzərinə qeddim indi. Gələndə də bu vəziyyətə gəldi. Bax, gör nədirəm, mən o sualı niyə verdim? Yox, yox, bunu soruşmağa məcburam. Soruşun reklamlara çıxaq. Xahiş edirəm, düzdür, mənim bir dostum var, deyir ki, valla, qadınsız yaşamaq çətindir, qadınla yaşamaq onun da çətindir. Siz üç qadın yaşamışsınız, Allah taliyə verib, bilirsiniz. Bax, bu xanıma deyirsiniz, zülüm eləyib, də sizin həyat yoldaşınız, açıq deyim burada. Qısa elin, çıxaq. Zülüm eləyib, siz o qadının ona neyəsə mənfi bir hərəkətini görə bilərdim, yəni gizli, nə bilim, nə belə şey. İndi deyəcək, bir reklamlara çıxaq, qaydaq bir şəkildə var, onu da təqdim eləyəcəm.